Salam, xoş gördük. Sağ olun. Buyurun, özünüzü təqdim edin. Mən Qaradağ rayonunun Başələt sakini, Məhəmməd Füzuli küçəsi, bina 46, mənzil 33-də yaşayan Ələkbərov Yusif Səbəhoğlu. Bizim redaksiyaya müraciət etmişsiniz. Müraciətiniz nə ilə bağlıdır? Müraciətim onunla əlaqədardır ki, mən işləyirəm 2014-cü il avqust ayından Etalon MMC mühafizə şirkətində. Mühafizə şirkətinə qəbul olduğum andan mənə ikili formada müqavilə, əmək müqaviləsi verilib və əmək müqaviləsində göstərilmiş bəzi funksiyaları yerinə yetirmədikləri üçün mən 2016-cı ilin sonlarında rəhbərlik tərəfinə müraciət edəndən sonra məni başladılar bu Etalon MMC şirkəti tərəfindən, növbə rəisləri tərəfindən, öyrədilmiş növbə rəisləri, komanda rəisi tərəfindən məni sıxışdırmağa başladılar, yalandan şərlər atmağa başladılar, aqlar tərtib eləməyə başladılar. Mən dəfələrlə Avtandil Ağayarov, Etalon MMC şirkətinin rəisi Avtandil Ağayarova müraciət etsəm də bunlar rəy qoyulmadı deyənə mən məcbur oldum 142 qaynar xəttinə müraciət edəm. Qaynar xəttə müraciət edəndən bir həftə sonra idarədə işləyən Elnur Musayev, cənab Elnur Musayev özünə məxsus qara şevrolitlə mənə 055-990... Üzr istəyirəm, Elnur Musayev nə işləyir orada, nə vəzifəsində çalışır? Təlim tərbiyə işləri üzrə rəisdir. Avtandil Ağayarovun göstərişi ilə Elnur Musayev səhər saat 8:20 radələrində mənim evimə zəng elədi. 055-990-18-18 nömrəli mobil telefonla. Zəng elədi ki, Ələkbərov, mən səndən yaxından görüşmək istəyirəm. Amma bunu heç kim bilməmək şərtiydi. Mən dedim ki, buyurun, mənim həmişə qapım hamıya açıqdır. Dedi, ünvanımıdır. Və ünvanıma gəldi, mənim ünvanımda görüşdük. Ünvanım da düşdü, qonşularım da görüb, şahid olanlar da var ki, həmin adam mənim yanıma gəlib və məni xoşa xoşluqla ki, Avtandil Ağayarov səni gözləyir, xahiş edirəm, gəl gedə idarəyə. Mən də həmin andan çünki işə getmirdim, şərlənmişdim yalandan. Necə ki, bugünkü gün, 2018-ci il iyun ayından şərlənmələr necə ki başlayıb, o vaxtı da elə. Məni apardılar idarəyə, həmin Emir Musayev, məxsus Qara Şevrolet-lə idarəyə apardılar. Gəldim idarədə, Avtandil müəllimin qabulunda çox hörmətlə qarşıladı və Avtandil müəllim mənə dedi ki, Ələkbərov, sən bunu niyə eləmişsən, bu şikayəti, mən sənə nə pisliyə eləmişəm, dedim, siz mənə o pisliyə eləmişsiniz ki, mən sizə dəfələrlə sizin ömrəvizə əlaqə saxlasam da, siz mənim dəfələrlə müraciətimə baxmamışsınız. Mən bildirmək istəmişəm ki, məni yalandan şərləyirlər, gördüm, siz baxmamışsınız, mən də məcbur oldum, 542 qaynar xəttinə müraciət elədim. Deyəndə dedik ki, gəl belə eləyək də. Bizdə kartla maaş verildiyinə görə hal-hazırda bizdə bu dəqiqə kassada pul da yoxdur. Mən məcburam o pulu sənin cibimdən verəm. Amma xahiş edirəm, hamını ayağa qaldırma. Sizin tələb elədiyiniz pul nə pul idi? Onu qeydi, indi deyil. Mənim tələb elədiyim pul 2014-cü ildən 2017-ci ilin yanvar ayına kimi bizə əmək müqaviləsinə əsasən ayrılmış dövlət hüzün günü, qeyri iş günləri, dövlət prezidentimizin bayram günləri bizə ayırdığı, yəni müqaviləyə əsasən güya bunlar verməli idilər bizə maaşımız, işdə olduğumuz saatda maaşımızı iki qat ödəməli idilər, amma ödəməmişdilər. Bir mən yox, şəxsən bütün mühafizəçilər ödəməmişdilər. Bu dediyiniz müqavilənizdə var mı? Bəli, müqaviləmdə da var, verdikləri müqavilədə var. Sizə də mən sürətini vermişəm. Və əlavə olaraq... Onları bir göstərərdiniz, onları bir göstərərdiniz o müqavilə. Mən sizə burada sənətlərin arasında da qoymuşam. Hansı müqavilə idi? Ay 2014-cü ildə Yusif Səbəhoğlu Ələkbərov, Ələt Füzuli, sonra baş direktor Avtandil Rafiqoğlu Ağayarovla bağlanmış müqavilədir və burada göstərilib ki, 4.3-cü bəndinə əsasən, güya mən zərərli obyektdə işləyirəm, bunlar mənə 30% maaşımdan əlavə pul ödəyirlər. Amma ki, zərərli obyektdə işlədiyimiz ərazidə hamı o məvacibi alır, yəni o məvacibin əvəzinə ya süt qatıq verilir, ya da ki, onun əvəzində 30% pul ödənilir. Mən həmin zərərli obyektdə işlədiyimə görə mənə ödənməlidir, bu 4 ildə ödənməyib. Əlavə olaraq 4.4-cü bəndinə əsasən işçiyə iş vaxtından artıq vaxta işlədiyi səs vermə, ümumxalq hüzün günü və iş günü hesab edilməyən qeyri işçilərində
iki qat məbləğdə əlavə əmək haqqı verilir. Aha. Amma bunların heç birisi verilmir. Təmin orada olmayıb. Əlavə olaraq da burada yenə də göstərirlər ki, 4.30-cu bəndin əsasən, mən məzuniyyətə çıxanda bunlar mənim məzuniyyətimin əlverişli və şərəfli keçməsi üçün əlavə 50% pul ödəyirlər, onu da ödəmirlər. 4 məzuniyyətə çıxmışam. Hətta 23 gün mənə məzuniyyət düşürsə, 15 gün mən işlədiyim halda 350 manat alıramsa, mən məzuniyyətə çıxanda mənim məzuniyyətimin pulunu kəsib 220-230 manat verirlər. Demək, burada o da onu göstərir ki, bunlar dövlətdən vergidə də yayınırlar. Bizə 302 şeyə qol çəkdirirlər. Vedmusa qol çəkdiriblər 2016-nın, demək, avqust ayına kimi. Amma biz 2000 demək, mən bunlarla müqavirə bağlayanda, bunların əmək müqaviləsi əsasında göstərdikləri, güya bizə bunlar Xalqbankla maaş veriblər. Amma mən Xalqbankın maaş kartını 2017-ci ilin yanvar ayından əlimə almışam. Amma onların müqavilə digər etdiklə 2014-dür. Güya mən işə düzələndən Xalqbankla maaş almışam. Aha. Mən bunları aşkar elədiyimə görə, mənə dedilər ki, sən sakit ol, sənin 300 manatını mən verirəm, qalan, yerdə qalan 1000-1200 manat ki, orada pul qalırdı, güya hesabladılar, 1000-1200 manat pul qalırdı, onu da güya hər maaşında əlavə 100 manat, 100 manat ödəyəcəkdilər. Ödəmədilər, dəfələrlə müraciət elədim ki, bəs söz vermişdiniz, nə oldu, mənim pulum ödənilmir, maaşımdan başqa mənim pulum ödənilmir. Hətta mən onun yanında olanda avtomobil arayaraq dedi ki, sən nə problemin olsa, çünki mən yoldaşımı xəstəlik kağızında göstərdim ki, mənim yoldaşım onkoloji xəstədir. Burada da var sənədləri, sizə də göstərmişəm. Sonra, necə deyərlər, bu da onkoloji, mərkəzi onkoloji mamografiya mərkəzində qeydiyyatdadır. Sinə nahiyəsindən xərçəng xəstəsidir. Siz onu təqdim etdiniz. Təqdim etdim və mənə dedi ki, sən, mən ha vaxt lazım olsa, sən şişirtmə bu söhbəti, gəl bu 300 manatı götür, səni işivə də qaytarıram. Sənə o şeyləri eləyənləri də cəzalandırıram, sən sakit otur yerində. Sən maaşından əlavə də ayda 100 manatı ödəyəcəm. Bu sözləri, heç kim bilməsin. Bu sözləri... Mən idarə tərəfindən, Ayrıq tərəfi, Elnur Musayev tərəfindən deyilən sözlər. Aha. Və mən də işimin, ailəmin xətrinə, evimə xatir, səsimi sakitcə qoydum, gəldim evimdə oturdum ki, evi yoxdur. Deyilənlərlə razı oldum. Razı oldum, qol da çəkdirdilər ərziyə ki, avtomobil müəllimdən mən öz aramda söhbətimiz oldu, anlaşılmamazlıq olub güa və 300 manatımı aldım. Amma ki, 300 manat, mən hələ 300 manata qol çəkmək istəmədim, dedi ki, sənin pulu yiyən yoxdur, Ələkbər, sən işləyəsənsə, belə olarsa, sən hansı posta istəyəsən, o posta yazılarsan, dedim, mənə heç bir post lazım deyil, avtomobil müəllim. Sizdən artıq dərəcədə xahiş edirəm ki, məni 4-cü, 2-ci və 6-cı posta yazsınlar. O da nə ilə əlaqədar? Mənim uşaqlarım evdə gecələr bir də görürsən, tək olur, yoldaşım ağrıyır. Mən ev telefonundan uşaqlarımla əlaqə saxlamağa görə. O da dedi ki, heç bir problem yoxdur. Nə lazımdır, sənə köməkli olunacaq, bircə sən səsini çıxartma. Dedim, yaxşı. Boşdur. Gəldim, işimi işlədim. Bunlar hamısı siz nazirliyə müraciət edəndən sonra baş verənlər. Bəli, nazirliyə müraciət edəndən sonra baş verənlərdir. Sonra da oldu. Bu iyun ayında mən yenə o verilməyən qalmış 300 manatdan əlavə qalmış pulları tələb eləyəndə mən zəng elədim 581-1297 ki, mənim pullarım nə oldu? Üstümdən 10 ay, 11 ay keçir. Və harada qaldı bu pullar? Sabir müəllim dedi ki, get yazılı komanda rəisi və müraciət edir. Dedim, əşk, komanda rəisi gündə bir avaz oxuyur. Komanda rəisi gəlir idarədə, növbə rəisi Məhmədov Rauf müəllimə deyir ki, Ələkbərov 8-9-cu postdan başqa posta yazılmasın. Mənlə intriq aparılır. Komanda rəisi də deyəndə, deyir, get aflandı müəllimədinə. Mən indi hansınıza deyim, mən hansıya çatdırım mənim başım çıxım. Nə prinsip aparırsınız mənlə? Mən sizdən artıq pul istəmirəm. Mən borç kimi aldığım pulları baxa da bilərlər, orada varımdır, 75 manat hər ay maaşımdan çıxıblar. Nə yaxşı, borç kimi aldığım pulları 75-75 çıxırlar. Amma mənim öz halal haqqım pulumu vermirlər mənə. Hal-hazırda iyun ayında 3 dəfə, ayın ikisi 3-ü idi, biri 6-sı idi, biri 11-i idi. Növbə rəisimin yanında yazmışam, əslini komanda rəisinin otağında əslini komanda rəisimə təqdim eləmişəm və komanda rəisimin özündən xahiş eləmişəm ki, Xerox aparatında surətini çıxardım, mənə də verin müraciətimin.
O, halbuki sizə də o müraciətləri verirəm hal-hazırda. Avtomobil müəllimi ayın 3-ü, 6-sı, bir də 11-i. Dalbadal müraciət elədim. Gördüm, baxmırlar. Təzərdən müraciətində də avtomobil müəllimə də bildirmişdim ki, baxılmadığı halda Cənab Ali Başçım İlham Əliyevə, hörmətli vitse-prezidentimə və 142 qaynar xəttinə müraciət eləyəcəm. Mənim pullarımı verin. Mən xəstə adama baxıram evdə. Nə cavab gəldi, nə bir şey elədi. Ondan sonra da başladılar yenidən məndən intriqa. O post, bu post, telefon harada olmayan post var, telefonu müəllimdən almaq, nə bilim, mənim başıma intoyn açmaqlar, aqlar tərtib eləyib, axırda da heç özümün xəbəri olmadan məni ləkələyib işdən çıxardı. Nə ilə ləkələdilər? 70-in çeysi ilə. Əmək, əmək müqaviləm 10 illik stajını buk elədilər. Artıq etdilər uşaq. Bəli, mən də həmin, mən işdə ola ola heç dənə xəbərim olmaya, Anar müəllim var bizdə, gəlib üzümə, deyir ki, sən işdən azadsan, 70-in çeysindən, deyirəm nəyə görə, deyir ki, sən postu atıb getməsən, dedim, xeyr, mən postu atıb getməmişəm, mən 6 sahəli etalon mühafizə idarəsində, 6 sahəli daşçıl idarədə, daşçıl ərazisində, 6 sahəli komandanın 5 sahəli postuna izahatımı vərək vermədiyiniz üçün postu təhvil alıb, postun jurnalına fikrimi bildirib getmişəm. Ki, məni şərləmələrə görə mən bu posta qalmıram. Ona görə mən bu posta atıb getmişəm. Aha, siz bilirdiniz ki, orada sizi şərləyəcək. Bəli, mən ucu əvvəlcədən bilirdim, çünki at çəkmək istəmirəm. Mənə ucu deyilirdi ki, sənə torba hazırlanır, səni şərləyib işdən çıxartmaq istəyirlər. Yəni, siz belə güman edirsiniz ki, artıq... Mənə yox, mənim dəfələrlə, özü şəxsən mənə telefonumda, axırıncı dəfə, sonuncu dəfə, mən zəng vurdum ona arayışa görə şağız verəndə. Demək, mən zəng vurmuşdum ki, mənim arayışımın, əsən bizdən nə istəyirsən, əsən axırda tutdur, deyəm, mən bilirəm arayışı, səni 50 qollu tutduracaq. Bu nə deməkdir, mənim başım çıxıq. Kim deyib bunu? Elnur Musayev. Elnur Musayev. Hansı ki, məni evimdən gəlib öz maşını ilə avtomobil müəllimin yanına aparmışdı vaxtı ilə. Dedim ki, çox sağ olun Elnur müəllim, elədiyi söhbətə görə Allah sizdən razı olsun. Bunlarla bağlı da digər hansı dövlət orqanlarına müraciət etmişsiniz? Mən cənab çox hörmətli Ali Başçımız İlham Əliyevə müraciət eləmişəm. Məktubla müraciət etmişsiniz? Bəli, müraciət etmişəm. Sonra bunların Elnur Musayevin hədə qorxusuna görə və Anar müəllimin, Avtandir müəllimin get hara istəyirsən denə, səni elə itələri silinərsən həyatdan sözlərinə görə mən məcbur olub cənab Zakir Qaralova da müraciət elədim. Daxil İşlər Naziri çox hörmətli Ramil Üsulova da müraciət eləmişəm. Çeklərim də var əlimdə, hal-hazırda onları gətirməsəm də lazım olan bir şəraitdə təqdim edə bilərəm, evdədir. Onları bizə təqdim edəcəksin. Poçtun qəbizləri də məndə durur. Və 142 xəttinə də müraciət 3 dəfə eləmişəm bir ay ərzində. Amma bunlara baxmayaraq sizin probleminiz həll olunur. Nə pulum verilir, dubulda məni hələ şərləyib işdən çıxardırlar. Hansısa haqsızlıqdır, ədalətsizlikdir, mən başım çəkilməyirəm. Bizim kanal vasitəsilə kimlərə müraciət edərsiniz ki, sizi köməkli etsinlər? Mən sizin kanal vasitəsilə, sizin necə deyərlər, operativ işlədiyinizə görə sürə müraciət elədim və sizin kanal vasitəsilə xahiş edirəm Cənab Ali Başçımızdan. Bu necə deyərlər, bu korrupsiyonor idarələrin son qoyulmasına kömək olmaqlarını və kasıb, haqsız tapdalan haqsızların haqqının bərpa olunmasını sizin vasitənizdə mən Cənab Ali Başçımdan əsas bir göydə Allahımız yerdə odur. Ondan köməyimi diləyirəm. Çünki mən xəstə ailə, iki evlada baxıram. Bugünkü gündə halal haqlarımı tələb elədiyim üçün ləkələnib işdən çıxarılmışam. Bəs mənim ki, körpə evladım neyinə mənədir? Aydındır, mən sizə minnətdaram. Təşəkkür edirəm, vaxtınız alın. Ümid edirəm ki, bu efirə gedəndən sonra sizin məsələniz özəlliyini tapar. İnşallah Allahın izniyle. Teşekkür ederim. Çok sağ olun.